Salam, hər vaxtınız xeyir, əziz müştərilərimiz. Yeni gələn donlarımızdır. Rəngləri, çeşidləri müxtəlifdir. Azərbaycanın hər bölgəsində bilirsiniz çatdırılmamız var. Yəni bilməyən müştərilər səhifənin girişində də əlaqə nömrəmiz var. İnstagramda, TikTokda, YouTubeda hər yerdə izləyə bilərsiniz. Qruplarımız var 20 dənə. Hansını istəsəz qoşula bilərsiniz. Bütün bu donların hamısı 5 manatadır. Və rənglər, çeşidlər müxtəlifdir. Paçkası ilə də var. Tək-tək də topdan da əldə edə bilərsiniz. Və 20 manat, 50 manat, 100 manatlıq nə qədər sizə sifariş verirsiniz, 3 manat, 2 manat da çatdırılma haqqımızdır. Yəni, istəyir rayonlar olsun, bir yekə paketə 2 manat, 3 manat, yəni çatdırılma pulu verirsiniz. Sifarişinizi verirsiniz, əlaqə nömrəmiz 050-771-93-55 əlaqə nömrəmizdir, rəngləri ilə və bunların hamısı seriya ilə var. Koftalarda hər cür çeşiddə 2 manata, 3 manata satış üçün yeni mağaza açanlar, topdan istəyənlər, böyük bədənlərdir, ştabil koftalardır. Hamısından daimi işləmək istəsəz, əldə eləyə bilərsiniz bütün çeşidlərdən. Və burada biricilərimiz var, onları göstərmək istəyirəm. Bunları 1 manatdan əldə eləyə bilərsiniz. Parlaq modeli və parçaları çox gözəldir. Əyində oturuşlar da çox qəşəngdir. Və bunları 1 manatdan 7000, 8000 ədəd olub. Bizdə indi hal-hazırda hərəsindən, yəni 500-600 ədəd qalıb deyə bunlara biz endirimlər eləmişik. Nə qədər istəsəz də yığıb göndərmə imkanımız var və bunların 50 qəpiyə olan modellər var, onları da göstərəcəm. Və yeni donlarımızdan da belə bir çeşidlərimiz də var. Qruplarımızda şəkillərini paylaşmışıq və belə də göstərim ki, çox gözəl modellərdir. Parçaları çox qəşəngdir və rənglərindən də var. Uşaq şortiklərimiz var burada. 2 manat 50 qəpiyədən əldə edə bilərsiniz. Donlar həmçinin 5 manatdır. Uşaq şortikləri də var belə. Bunları da 2 manat, 2 manat 50 qəpiyədən əldə edə bilərsiniz. Paçka ilə də varımız da əlbəttə ki, parçaları da çox gözəldir. Biricilərimiz var, paçkada 6 ədəd olur, biri 50 qəpiyə düşür. Materialları çox gözəldir, paçkasından da çıxardıb götürə bilərsiniz, sifarişinizi verə bilərsiniz. Nə qədər istəsəz də çatdırılma edir və bunlarda da indirim var. Əlbəttə ki, karubkada bu cür açırsınız, baxırsınız və nə qədər də desə çatdırılma edə bilərik. Qruplarda bunların şəkillərini paylaşmışıq, əldə bu cür göstərirəm, 50 qəpiyədən bunları əldə edə bilərsiniz. Parçaları çox gözəldir və materialları da çox qəşəngdir. Nə qədər də deyirsəz, yığıb göndərmə imkanımız da var. Üç düymə futbolkalarında parçaları çox gözəldir. Bunlardan da hansı bölgəyə deyirsəz, yığıb göndərmə imkanımız var. Lakosta materialdadır və yaxaları çox gözəl duruşuğu var. Qol hissəsi də manjetləndir. Belə bir futbolkalarımız da yeni gəlib, bunları da 3 manatdan əldə edə bilərsiniz. Rəngləri və parçaları çox gözəldir. Azərbaycanın bildiyiniz kimi hər bölgəsinə çatdırılmamız var. Özünüz gəlib baxıb seçə bilərsiniz, göndərə də bilərik. Görüntülü də zəng eləyib baxıb seçə bilərsiniz bütün modellərə. Hər şey əldə eləmək mümkündür. Belə uşaq papaqları var, bunlar da paçka inandı. Başqa modellər də belə bir şeylərdir. 1 manatdan əldə eləyə bilərsiniz papaqlarımızdan da. Paçka ilə varımızdır. Belə bir çeşidlər də var. Bunlar da paçkada 5 ədəd olur. 1 manatdan bunlar da yay üçün gözəl dənizə falan çox gözəl bir şeylərdir. 1 manatdan bunlardan əldə eləyə bilərsiniz. Yubqalarımız var. Bu cür yubqalardan əldə eləyə bilərsiniz. 3 manatı satmaq alanlara, daimi işləmək istəyənlərə bunların hamısında əlbəttə ki, indirimlər olacaq.